Dəyərli izləyicilərimiz, sizlərə Xırdalan şəhərində 2 otaq, kupçalı həyət evi çəkib təqdim edirəm. Yenə həyətinə nəzər salaq. Belə səliqəli bir həyət yanı hissəsi var. Evin üstü səliqəli naves yığılıb, paket krişadır. 47 min manata təklif olunur. Əgər orada bir 4 min, 5 min çatışmamazlığı olarsa, aylığa da bölə bilərik bu evdə. Kupçalıdır. Gəl içəri doğru. Baxın, bu hissədə yerləşir evin sanitar qovşağı. Bir dənə buranı çək zəhmət olmasa. İndi buranın çəkmə səbəbini deyəcəm sizə. Gəl daxil olaq evə. Bu hissədə yerləşir evin dəhliz hissəsi. Sol tərəfdə yerləşir mətbəx. İstəsəniz mətbəxi çölə də çıxarda bilərsiniz. Bura dəhliz kimi də qala bilər. Bu hissədə yerləşir evin bir otağı. Burada yerləşir digər bir otaq. 47 min manata kupçalı. 8 nömrəli məktəbə yaxın məsafədə yerləşir. Əsas prospekt yoluna da yaxın bir məsafədədir. Əlavə nə sualınız olarsa aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.